Rusiyanın Wagner özəl hərbi şirkəti Ukraynanın Bakhmut şəhərini tərk edir. AP-nin Rusiya bürosu xəbər verir ki, bu barədə Wagnerin rəhbəri Yevgeni Prigojin bildirib. Video açıqlaması ilə çıxış edən Prigojin silah-sursat çatışmazlığı səbəbindən mayın onunda Bakhmutu tərk edəcəklərini söyləyib. O, Rusiya müdafiə naziri Sergey Şoyqu və silahlı qüvvələrin başqərargah rəisi Valeri Gerasimovu tutduqları vəzifələri növbəsindən gələ bilməmək də bilərəkdən Wagner qruplaşmasını silah-sursatla təmin etməməkdə ittiham edib.